Kanalı, kent cemaati, konaklar, hürmetli gazilerimiz, her birinizi salamlayıram. Ben özüm hani baş sabitem, ülkem her mayordu. Hem birinci Qarabağ savaşında, hem ikinci Qarabağ savaşında iştirak eləmişəm. Allah'tan bütün şahitlerimize rahmet diliyorum. Şahitler bizim fəxrimizdir, gurur yerimizdir. Biz neçə ki hayatta varıq, bizim ballarımız neçə ki müstakil Azərbaycanımız var. Onlar heç vaxt yaddan çıkmayacak, həmişə uca tutulacak. Çünkü bayrağımızı işgaldan azad olan torpaqlarda həmin şahitlerimiz kaldırıp, qazilərimiz kaldırıp, müharibə iştirakçılarımız kaldırıp, hamısı bizim bak bugün şahit analarımızın, atalarımızın o verdiği tərbiyyə əsasında olur. O vətənpərvi hissi ancaq rəli yaralanıb, həkim məsləhət görmür, rəli getməyə olar rəli gedib. Mən bir zabit kimi bu müharibə görmüş insan kimi mən deyirəm, məsələn, bəzi insanlar deyir ki, birinci Qarabağ savaşında biz uduzduq, əsla elə deyil, biz uduzmadıq. Qomda müstəqilliyimizi yenə qazanmışdıq. Necə deyərlər, ixtisaslı zabitlərimiz çatışmırdı, texnikamız çatışmırdı, silahımız çatışmırdı. Bax, ona görə bir balaca çətinlər var idi, nizami ordumuz yox idi, vahid komandanlıq zəif idi. Allahın bugündən bir şükür olsun ki, Ulu Öndər hakimiyyətə gəldikdən sonra bizim gənclərimiz göndərildi xarici dövlətlərin müqavilələrə bağlandı, hərbi məktəblərə təhsil almağa. Əlavə mühasir tipli silahlar alındı, qollar öyrədildi. Biri var körtəbi müharibə aparasan, biri var ağınla, zəkiyle. O demək deyil ki, birinci Qarabağ savaşında bizim insanlarımız zəif döyüşürdü, bacarmırdı. Adi ov tüfəngindən bir yave ilə özü cəhbə bölgəsindən axın eləyirdi. Onun nəticəsi idi ki, məsələn, Tovuz döyüşləri bütün cəmaat axın elədi və bizim Ali Başkomandanımız Cənab Prezidentə qeyd elədi. Bir gündə 150 nəfər qeydiyyatdan keçmişdi, onun 60 nəfəri Tovuzlu idi. Ona görə elə biz Tovuzlu olmağımızla da fəxr eləyirik. Allah Azərbaycanımızı qorusun. Burada qeyd olundu şəhidlərin sinifin açılmasını. Bəli, bizim Xonanlar kənd tam orta məktəbində Eşkin Balancın adına bir sınıf ayrılıb, Şəkil böyüdülüb, çox sağ olsunlar əziyyəti keçənlər. Həmin sınıfda da bəli deyilən qaydada ən yaxşı oxuyan şagirdlərimiz oturulur. Mən Cəmilə bir yerdə qulluq eləmiş uzun müddət, qeyd olundu qardaşa şəhid olub, Allah rəhmət eləsin. Bugün doğumlu mövlud gününə yığışmışıq. Bu, əlbəttə, genlərlə əli gəlir. Uşaq ailədə görəndə görür ki, ailədə valideynləri hamısı müharibədən, torpağın işğalından, işğaldan azad olunmasından danışılır. Əlbəttə, bu uşaq vətəntəqor olmalıdır. Bir alimimiz demişkən, deyir, bir nəsiləsən, necə vətənpərvəri mövzusunda dəfələrlə çıxış eləməkdənsə, sən onun keçmiş tarixini öyrən. Bizim gənclərimiz, şəhidlərimiz, Allah rəhmət eləsin, hamısı bilirdi ki, bizim torpağımızın 20% işğaldadır, bunu azad eləməliyik, nə olur olsun. Ali Başkomandanımızın əmri ilə də bu işğaldan azad olundu, antiterror əməliyyatları gedildi, sonra 44 günlük vətən müharibəmiz oldu, ərazi bütövlüyümüz bərpa olundu. Bunun hamısı bu şəhidlərimizin şotunadır, ona görə şəhidlərimizin baş tacıdır. Allah onlara rəhmət eləsin, uğurlara şad olsun, bütün valideynlərə şəhid qohumlarına, valideynlərinə bir zabit kimi baş sağlığı verirəm. Mən sizi gözəl başa düşürəm, Allah sizləri var eləsin, siz bizim quru mənbəyinizsiniz. Bir daha da Allah Eşkin balamızın ruhunu şad eləsin. Mən bir əlavə qeyd edeyim ki, Eşkinin mənim də hərbi rəhbəri olmuşam. Bu uşaq həmişə mənə suallar verərdi ki, müəllim, nə üçün bizim torpağımız işğaldadır, niyə azad olunmur? Mən deyirdim, onun zamanı, vaxtı var. Bizdən də qat-qat yaxşı Ali Başkomandanımız bilir. Zamanı, dövrü gələndə Ali Başkomandan əmrinlə torpaqlar işğaldan azad olunacaq. Deyirdim, müəllim, görəsən, mənə nəsib ola bilərmi? Nəsib oldu. Allah ruhunu şad eləsin. Çox qəhrəman, igid, vətənli, dövlətini, valideynin nəsli sevən bir digit qəhrəmanımız idi. Bütün şəhidlər Allah rəhmətdən, Allah rəhmət eləsin, ruhları şad olsun.